Bağda 22 yılda keçirilən dərinləşən media islahatı konferansında dava düşüb. Özünü media kapitanı adlandıran şəxslər spirtli içki qəbul etdikdən sonra hərəkət və davranışlarını nəzarət etdiriblər. Şuşada isə bulağında haqqın az saytının rəhbəri Eynullah Fətullayev, Qafqaz İnfo az saytının redaktoru Elbrus Ərud və Şomin Xəzər TV-nin rəhbəri Murad Dadaşov tədbirdən öncə və sonra. Davamlı olaraq alkoqollu maddələr qəbul ediblər. Nəticədə hərəkətlərini nəzarət etdirib bir-birləri və ətrafdakılarla mübahisə ediblər. Sərxoş halda hər kəsin yanında söyüşlər söyməkdən çəkinməyiblər. Bu olaya etinasız qalmayan Şuşa komendantının müşaviri Zahar Həsənov onlara burada igidlərimiz şəhid olub, heç olmasa onların ruhu xatirinə ədəbli olun deyib sakitləşdirməyə çalışsa da. Eynullah Fətullayev ilə Elbrus Ərud onu da şəhidləri də ağır söyüşlərlə təhqir ediblər.